Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bakıda polis maşını qəzaya uğrayıb. Interpress az xəbər verir ki, reportun məlumatına görə hadisə Xəzər rayonunda qeydə alınıb. 24 yaşlı Məmmədov Emin Allahverən oğlunun idarə etdiyi Niva markalı avtomobil hərəkətdə olarkən ərazidə xidmət göstərən 99YP241 dövlət qeydiyyat nişanlı yol patrol xidmətinin avtomobili ilə toqquşub. Hadisə zamanı Nivanın sürücüsü xəsarət alıb. Yaralı təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Hadisənin təfərrüatı araşdırılır.